Çömezsin hem evlerden dairelerden. Tamam bunların çömezsin. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Xəlilova vəfa qızının serebral iflis xəstəliyindən əziyyət çəkdiyini bildirir. Ana ölkə başçısından və Şirvan şəhər deputatı İlzam Yusufovdan övladına yardım etmək üçün köməklik istəyir. Çömək istəyirəm, amıra. Mən çömək eləyirəm. Mən Vəfa, Xəlilov Vəfa, Şirvan şəhərində yaşayıram. Qızım Zeynəb müraciətinə görə xalqımdan kömək istəyirəm. Birinci biz prezidentimiz Mehriban xanımla, bizim deputatımız İntizam müəllimlə kömək istəyirəm. Mənim xalqımdan kömək istəyirəm, mənim bu uşağıma yeməyinə. Vüsal Mahmudovun yanına getmişdim. Həkimdir Vüsal Mahmudov? Bəli. Onun yanına getmişdim. O da məndən 3000 pul istədi. Əməliyyat? Bəli. 2 dəfə, 3 dəfə operasiya olacaq. 3000 istədi. Birinci əməliyyata 3000 pul istədi. Mənim də açığı deyim, imkanım elə olmadı. Mən də xalqımdan kömək istəyirəm. Bircə evladım var da, istəyərdim ki, o gerisin. Qızınızın xəstəyi nədir? Serebriz iflic deyirlər. Amma belə tutub gerir, malcə elətdirirəm. Desəm, heç ara getmirəm, amma Şirvanda həm malcə elətdirirəm. Bəs ümumilikdə əməliyyatına nə qədər pul lazımdır təxminən? Doktor bizə 3000 istəyib, birinci əməliyyatına 3000 istəyiblər. Şəraitim budur, icra verdiyi evdəki ev yaşayıram, ilə imkanım yoxdur, komxozda işləyirəm. Bilmirəm.